Xoş gördük, hörmətli tamaşaçılar. Bugün Azərbaycan televiziyasında Sevilənlər proqramında sevilən sənətkarımız Cahangir Novruzov. Xoş gəlmişsiniz Cahangir müəllim. Xoş gününüz olsun, Nərgiz xanım. Hər vaxtınız xeyir olsun. Bir də alqışlayırıq sizi. Buyurun. Buyurun. Deyirəm, bütün qanunları yerini dibli pozaraq bugünkü verilişi tərsinə çevirsək, mən sizdən soruşsam, sizi qonaq eləsəm necə olur? Mənim suallarım nə olacaq o halda? Mən sual verəcəm, siz cavab verərsiniz. Hər zaman siz sual verməməsiniz. Amma böyük siz bizim qonağımız. Və mən sizin əvəzinizə heç vaxt suallara cavab verə bilmərəm. Çünki sizin yaradıcılıq yolunuz barədə danışacaq. Nəsibə xanımdan danışacaq. O qədər söhbətlərimiz var ki, o qədər suallarım var ki sizə, Cahangir müəllim. Mənim gözüm üstə, mən hazıram. Bir daha xoş gəlmişsiniz. Bakıya xoş gəlmişsiniz. Xoş gününüz olsun. Çoxdan da yox idiniz. Həqiqətən də mən sizi görən kimi özümə fikirləşdim ki, nə qədər darıxmışam mən Cahangir müəllim. Ay canım, mən də darıxmışam sizlər üçün. Təşəkkür eləyirik. Cahangir müəllim, belə bir məşhur ifadə var. Təxmini tərcüməsi də belədir. Təbiət istedadların, övladlarında dincəlir. Amma istisnalar var. Təbii ki, məsələn, sizin nəsildəki kimi. Gördüm, belə fikrə getdiniz. Mən belə təxribatçı suallara cavab açıqlamayacam. Yox, təbiət bilirsiniz. Mən həyatı boyu bazar günlərdə işləmişəm, doğrudan deyirəm. Belə bilirsiniz, qıskandım, paxıllıq elədim. Təbiət məndə istirahat eləsəydi, mən də istirahat eləyəm. Amma dedim, istisnalar vardır. Yox da istirahat eləsəydi də, keşk istirahat eləyəydi. Niyə? Biz onda sizin kimi sənətkarı qazana bilməzdik axı. Ola bilir, yəni ola bilir. Bəzən təkiyə kəlamlar da yanlış nöqtələrə vara bilir. Bəlkə də elədir, bəlkə də. Yəni, bilirsiniz, Nərgiz xanım, hər kəs öz işini görməlidir bu dünyada. Bu dünyada alına yazılan bir yazı var. Hər kəs bir şey üçün, bir görəv üçün, bir vəzifə üçün bu dünyaya gəlir. Bax, burada oturan, burada bir çox gənclərimiz var. Heç özləri bilmirlər ki, bu dünyaya niyə gəliblər. Amma zaman olacaq ki, içindəki vicdanları, ruhlarındakı o kimdirsə ikinci öz mənləri var orada. Qulaqlarına fısıldayacaq ki, sən bu işi daha düzgün görə bilərsən. Ora get, bunu elə, bunu elə. Əsas içindəki o tanrını, içindəki Allahı hiss eləmək, onu eşitməkdir. Hə, onu da bilmək lazımdır, içində şeytan da var, içini qarışdırmamaq lazımdır. Siz heç çox qarışdırmamışsınız, Cahangir müəllim? Onu siz bilirsiniz, mən qarışdırmış olsaydım, mənim bu gün burada olmazdım, elə bilirəm. Məncə də. Ayının üçü şeytanın ad günüdür. Bu günlərdə gəlir səhər sübhü tezdən durub əl-üzüvü yumamış çörək məsrəf eləyəsən və düz iştalıcan düşmək haramdır. Yaz. Əlifin qoy, əlifin. Qoy. Toğum bir dərisi, biri gerikə. Hərdə şeytan alladır amma adamı. Alladır amma mükən gerək verməyəsən də. Bilirsiniz, şeytanın anlattığı bilirsiniz nədir? Nəfs. Nəfs günahların içərisində ən böyüklü. Hər şeyin başına nəfs gəlir. Nəfsini dizginləyə bilirsən, onu düzəngisini otuzdura bilsən yerinə, yəhərləyib sürə bilsən, o zaman şeytanı yəhərləmiş olursan. Nəfs böyük şeydir. Bilirsiniz, bir gün kitabları oxuyarkən belə bir qərara gəldim ki, haradasa dünya ədəbiyyatının tümü insanın günahlarından bətimlənmiş. Baxın da, hansı əsərdə nəfs yoxdur, hansı əsərdə ihanət yoxdur, hansı əsərdə zina yoxdur, hansı əsərdə, nə bilim, bütün günahlar yoxdur. Çox maraqlıdır. Bunlar olmayınca əsər maraqlı olmurmuş. Bəli. Deyirlər. Əslində, Cahangir müəllim, xeyirli şərin
mübarizəsiz mən hələ şəhərdən danışıram, mübarizə deyil ki bu. Ancaq şəhərdən danışıram. İnsanlar elə bilirəm ki, ikinci bir o lənət olan, yasaq olan bir şey var ki, qeybət qırmaq. Başqasının həyatını maraqlandırmaq, başqasının qeybətini qırmaq hissi bu şeyləri ortaya çıxardır. Burada bir gizli, sirli bir şey var. Yaxşı şeylərdən danışınca, insanın müvəffəqiyyətindən danışınca, bir az qulaq asırsan, sonra sıxılırsan. Amma birinin günahından danışırsan, ihanətindən danışırsan, deyir, ağız gəl buna bax ki, nə, gör, neyindir, köpək qızı. Ayzi, batda daha nəvi yıxılsın, ağız gəl gör bu kişidir, yoxsa arva. Ağız gəl, sən onunla bax, qızdan nə tər oğlan düzətdilər ağız. Gözlə ya, vurularsan. Nə vururlar, amma? Nəsin necən hamı şor gözsüz axı. Bax, buna şor göz. Hava qurbaqsı necədir? Mamula, takoy kay! Tez çıx, mama qurbaqsı. Az, az, bir bura gəlin, ana, buna bax, ana. Heç nə deyirsən, ey? Bax, ana, bax, gəl. Ay, nə tərkəsdə. Bu nədir, ayızı? Az, elə o, ana. Başa çürsən, kişidən belə cərrahiyə yuğulu ilə... Ətim tökürsün səni, nə? Niyə? Yəki kişini gör, oturub nəyə baxır? Nəyə baxır? Elə bundan ötürü çağırdım məni. Az, bu azdır. 20-ci əsrin axırıdır, heç də səni maraqlandırmır. Sən maraqlandın, bəsdir də. Hədət, say, hədət. Amma biz bugün ancaq yaxşı şeylərdən danışacaq, Cahangir məlum. Ancaq. Və bu günlərdə babanız Cahangir Zeynalovun 150 illik yubileyi keçirildi. Elə bu münasibətlə siz də Bakıya gəlmişsiniz. Bir daha xoş gəlmişsiniz, necə deyərlər. Teşəkkür edirəm. Bu barədə geniş danışacaq. Əvvəlcə soruşmaq istəyirəm, Cahangir müəllim. Bax, bizim böyük sənətkarımız, sizin ananız, Nəsibə xanım Zeynalova əslində hamımızın anamız idi o. Çünki o qədər doğmaydı ki, belə söylüyürəm. O da komediya ustası idi. Siz də onun yolu ilə getdiniz. Cahangir Novruzov da oldu komediya ustası. Elə deyilmi? Babanız hansı rolları ifa edərdi? O da komediya ustası idi. O da komediya ustası. Bilirsiniz, Cahangir Zeynalovun yaradıcılığına baxdığım zaman Azərbaycan teatr xadimlərinin ayın 20-də 21 dekabrda təşkil etdiyi bir konferans vardı Cahangir Zeynalovla bağlı. Orada bizim çox dəyərli teatr elm adamları başda İlham Rəhimli olmaqla, Aydın Talıbzadə olmaqla, Rafiq müəllim olmaqla, Sadıqov Məryam xanım olmağından, yəni bir çox bizim teatr tənqidçilərimiz, teatr eleştirmənlərimiz orada idi və Cahangir Zeynalovun həyatı və yaradıcılığı haqqında materiallar bilirsiniz çox azdır. Onun da bir tarixi var. O zaman zəngin insan olduğu üçün Sovet dövrü gəldi, onun bütün sənətlərini filanını qohum ağrəbə götürdü, yandırdılar ki, onları tutub güllələməsinlər. Deməli, onun həyatında gözəl bir şeylər olub ki, o gələn Sovet hökuməti onu bəyənməməli idi və ailəsinə zərər verilməli. Bilirsiniz ki, babanız da, Cahangir Zeynalov da komediya ustası idi. Komediya ustası idi, amma onun yaradıcılığında, bax, axtarışlarda, sənətlərdə çıxan şeylər, başqa proqramlardan filandan, o, necə deyirlər, maqqaşla belə götürüb yığdıqları bu bilim adamlarının şeyləri vardı. O çox ciddi rollarda olubsa, Şillərdə Frans Mor kimi ciddi bir xarakter oynayıb. Ümumiyyətlə, Azərbaycan teatrının təmərində realistik sənətin banisi olaraq, ümumiyyətlə, Azərbaycan profesional teatrının banilərindən biri olaraq onu maddi və mənəvi tərəfdən bir müəllim kimi formalaşdıran bir insan olub, bir şey söyləyib, onu bir komediya aktoru kimi seviblər. Ümumiyyətlə, teatra gəlmənin bir yolu da o zaman komediya idi. Çünki təsadüfi deyil ki, Mirzə Fətəli Axundov idi, Əbdürrəyim bəy Haqverdiyev idi, nə bilim, bir çox yazarlarımız daha çox komediya janlarına, komediya üslubuna ağırlıq verirlər ki, tamaşaçını çəkən odur. Cəlb eləsinlər deyə. Amma bununla yanaşı o tamaşaçını komediyayla cəlb elədikdən sonra elə bir zaman gəldi, çıxdı ki, teatrda Cahangir Zeynalovun da ərindən su içmiş Abbas Mirzə Şərifzadə ilə Ülvi Rəcəbin Hamleti hansının gözəl oynaması, hansının gözəl doğru yorumlaması tamaşaçının söz söhbətinə səbəb oldu.
Yəni çayçılarda, toplantılarda indi məsəl üçün futbol komandaları qədər ayrılan insanlar Ülvi Rəcəbin Hamletini bəyənənlər və yaxud Abbas Mirzənin Hamletini bəyənənlər arasında tartışmalar olurdu, mübahisələr Amma olurdu. Amma bu gözəl mübahisələrdir. Çox gözəl bir şeydir təbii. Mən elə bilirəm ki, Azərbaycan teatrının ən gözəl ənənələrindən, ən gözəl gələnəklərindən biri budur. Yəni bizim aktyorların, rejissorların belə şeyləri xalqa yansıtması və burada oturan gənclərimizin hansı aktyorun eyni rolu, eyni şeyi daha düzgün yorumlamasını bilmək üçün mütləq gedəcəklər, Shakespeare açacaqlar, oxuyacaqlar, Cəlil Məmmədquluzadəni oxuyacaqlar. Və tamaşalara gedəcəklər. Tamaşalara gedəcəklər, öz fikirləri olacaq, verdikləri suallar tamamilə dərinləşəcək. Bununla yanaşı fəlsəfənə biləcəklər. Dünya tarixində maraqlanacaq, Azərbaycanın tarixini biləcəklər. Yəni, o qədər geniş bir üfüqləri olacaq ki, bu da bizim işimizdir. Biz aydın insanların, ziyalıların işidir. Cəngil mən, bayaqları söz arası dediniz ki, babam zəngin idi. Valla deməmişəm, amma deyimiz olur. Yox, dediniz. Bilirsiniz, adətən axı, aktor tayfası kasıb olur da. Amma babanız zəngin imiş. Hətta aktorlara maaş verirmiş ki, bu sənətdən getməsinlər. Doğrudur, Nərgiz xanım. Bilirsiniz, aktor olmadığı üçün zəngin olub. Çünki o bir tacir olub, amma oxumuş adam olub, 5 dil sahibi olub. Ərəb, Fars, Fransız, Rus, Osmanlı türkçəsini bilən bir adam olub. Təbii ki, öz Azərbaycan doğma dilini də bilib. Yəni, 5 dil savadı olan bir insan, böyük bir kitabxanası olan, mütaliə edən bir insan olub. Bir şey anlayıb zamanında ki, milləti cəhalətdən qurtarmaq üçün onu marifləşdirmək lazımdır. Marifləşdirmənin də ən gözəl yolunun teatr olmasıdır. Bilirsiniz, bəlkə də o zaman mənim babam və yaxud o zamanın psixologları bu qədər dərin araşdırmalar eləməyiblər. Amma mən zaman keçdikcə bir çox psixologların əsərlərini sevərəm. Freud-u da sevirəm, Jung-u da sevirəm, amma bu oxuduğum materialların içərisində çox qəribə bir şeyə rast gəldim. Deyir, insan hafizəsi %75% görsəl olaraq hər şeyi yadında saxlayır, 15% eşidərək, 7-8% toxunaraq, 5-6% də qoxu ilə, iynə hər şeyi hafizəsində həkk eləyir. 75% böyük bir şeydir. Ona görə də bizdə bir qəşən söz var ki, aşıq gördüyünü çalar, eşitdiyini demir. Görsəl tərəf, teatrda görsəl tərəfdir. Burada 15% onun sözü də var, görsəl tərəfi də var, toxunuşu da var, beyinlərə, zehniyyətə təsiri də var. Ona görə də teatrı bəlkə də təhdər şüurə çox önəmli bir şey seçərək, önəmli qılaraq, teatrla məşğul olmağa başlayıb və Mirzə Fətəli Axundovun əsərlərindən başlayaraq, o zamanın Rusiyadan gələn teatr kollektivlərini görərək, bir çox insanlar kimi, Əbdülləmi, Həqvəyəcəv kimi, yəni bir çox adlarını çəkməyəcəyim indi, bir çox insanlar kimi bu fikirə gəlib və onun imkanı olub, əlində olan bir parası olub, demiş ki, millət üçün bir şey xərcləmək istəyirsənsə teatr. Teatr üçün pul xərcləyib, bilirsiniz, teatrı Profesional bir şəkilə getirmək, profesional nə deməkdir? Bu sənətdən öz çörək pulusunu qazanmaq. Yəni, o zaman həvəskar olublar, gəliblər, yığışıblar, 5 gün, 10 gün çalışıblar, gediblər. Teatrı xeyriyyəçi olaraq göstəriblər, tələbələrə göstəriblər, cəmaatı göstəriblər. Amma başa düşüblər ki, bu işlə məşğul olmaq zaman tələb edir. O zamanı evi üçün, ailəsi üçün çörək pulu qazanmağa keçirir. Amma bunu boş-boşuna oturub şey elədiyi zaman olmurmuş. Ona görə Cahangir Zeynalov istedadlı insanlara maaş kəsmişdi. Bunu mənə ən gözəl bir şəkildə Hacı Məhəmməd Qafqazlı 73-cü ildə biz insan tamaşasından çıxanda mənim babamın Cahangir Zeynalovun evinin yerini göstəribdir ki, mən burada biz və çox sənət adamı, daha sonra çox ünlü olmuş, məşhur olmuş sənət adamları gəncliyimizi burada keçirmişik, məşqlər ərmişik, tamaşalar oynamışıq. Hər tamaşa məşqdən sonra da babam bizə yemək verərdi, gözəl süfrə açardı.
Bir də ayın bəlli bir... Harada olub bu? Bakının arasında? Mirzağa Əliyevlə, indi adını yadımdan çıxırmam, mən köhnə Bakıdan çıxmış adamam. Ona görə Hüsa Hacıyevlə Mirzağa Əliyev küçələrinin kesişdiyində şahmat məktəbi var. Bəli, indi də. İndi elə bilirəm, Azərbaycan prospekti olub orası. O binanın yerində, o şahmat məktəbinin binasından qat-qat gözəl bir binası vardı. O zaman onu niyə söküblər, heç kim bilmir. Anam deyirdi ki, uzun müddət söküləndən sonra o duvarları qalmışdı. Yağmur yağan günlərdə o ana giriş vardı, binaya ana giriş vardı. Rus dilində paradla deyirlər ona. Bəli, bəli. Onun duvarlarının bir yağış yuğurdu. Üstündəki şəkillərin tozu gedirdi. Keçən insanlar durub 10 dəqiqə, 5 dəqiqə onu seyr edərmiş. O qədər gözəl bir evi varmış. Amma təbii, çox zəngin adammış. Bax, gəmiləri o varmış adamın. 12 dənə o evin altında dükkanı varmış, hamamları varmış. Bu bir zənginliyi şeyidir. Oradan qazanılan pulu teatrə vermiş. Mən xatırlayıram, bu konferansda da bizim teatrşünaslar söyləyirlər ki, deyirlər ki, Cahangir bəy, sual verirlər, sizin evladınız yoxdur Nəsibə xanım, onun evliliyindən 12 il sonra doğulub. Sizin evladınız yoxdur və varidatınızı kimə miras qoyub gedəcəksiniz? Deyib, mən bir uşağım var, mənim bir evladım var, o da Azərbaycan teatrıdır. Ona qoyub gedəcəyim. Yəni, bu qədər... Alqışa layiqdir bu, həqiqətən. Azərbaycan teatrının aktorlarına həm mənəvi, həm maddi olaraq dəstək olmuş bir insandır. Onlar teatrı seviblər, amma o teatrda qalmağı maddi olaraq birisiz. Yəni, çox qəribə bir şey var Azərbaycan dilində. Mənim də çox sevmədiyim bir deyim var, amma nə maraqlıdır ki, çox doğru bir deyimdir. Deyir, əvvəl gödəniyyət, sonra mədəniyyət. Bəli, bəli. Bu sözün biraz qaba sözdür, amma bu sözün içində mənası var. Amma insan tox olduğu zaman zevqi şeydir, ac olduğu zaman olmur. Ona görə də atalarımızın gözəl bir sözü var. Allah bizi çörəklə imtihanı çəkməsin. Doğru deyirsiniz, Cəngir müəllim. Çox gözəl oldu ki, bax, babanızın bu fəaliyyətini də yada saldınız. Nəsibə xanım da bir əhvalat danışardı. Yəqin ki, siz də xatırlayırsınız. Hansı? Deyir, premyeraların birində anama lojaya bilet almışdı. Mən söyləyim, qaynana tamaşası idi. Bilmirəm, tamaşaya gəlir. Mən bilirəm. Amma hər dəqiqə o yan lojaya boylanır. Hə, buyurun. Qaynana tamaşası idi. Qaynana tamaşasında, premierasında Nəsibə xanım Musiqili Komediya Teatrının əgər köhnə binasının yadınızdadırsa, səhnədən baxarkən 3 dənə orada mərkəzi loja vardı. Biri yuvarlaq idi, ikisi yanlarda sağa sola belə simmetrik bir şəkildə uzanmış, o da belə dönən bir loja idi. Deməli, anam səhnədən baxanda sağ tərəfinin lojasını almışdı yani. 11-12 nəfər adam orada rahat durdu, ailə üzvləri orada otururdu. Təbii ki, nənəm o mərkəzi lojanın duvarına yaxın belə sökənmişdi, oturmuşdu belə. Belə pərdə açılmamışdı, mən də yanında otururam, belə örpəyi vardı üstündə, belə döndü, belə baxdı o yana. Mənə bu yaxındakı lojaya yox, bir obrisi lojaya belə baxdı. Döndü, oturdu, belə ah çəkdi. Ah çəkdi, dedim, nənə nə olub, xeyr ola. Heç, heç dedi, mən də danışmadım. Gördü ki, sual gəlmir, bir az keçdi üstündən ki, rəhmətli baban o lojanı mənim üçün alardı. Alardı. Dedim ki, nə fərqi var, ikisi də eyni ki, sən bilməzsən, sən uşaqsan, deyirdi. Sonra bəlli oldu ki, evdə söhbətlərdən, rəhmətli Cahangir Zeynalov ailəsi üçün, özəlliklə bir xanımı üçün o gördüyümüz, söylədiyi lojanı bir illiyinə kiralarmış. Ora gəldi, gəlmədi o loja orada. Xanımı üçün. Və o lojanın mən teatr muzeyindən o yayınlanmış rəsimləri var. Onların üstündə qara tül pərdələr vardı ki, müsəlman xanımlara oturduğu zaman arxasından kimin olduğu görsənməsin. Türbətli lojalar idi. Yəni, belə bir şey vardı. İndi bayaqdan babanız haqqında belə fəxarətlə danışırsınız. Siz Cahangirin, o Cahangirə bənzərliyi var? Valla, bilmirəm. Anam görməyim onu, mən haradan bilirəm. Amma bilirəm ki, o... Yox, xasiyyətcə, məsələn, ananız danışardı, Nəsibə xanım. Anam bilmirdi ki, onun xasiyyətdə. Anam 2 yaşında yox idi o öldüyündə. Nə
Nənəm danışardı. Çox ağır başlı bir adam olduğunu. Amma yeri yerində zarafat elədi. Mən bilirəm ki, mən zarafatda biraz babama oxşaya bilərəm. Amma bilirsiniz niyə ki? Azərbaycan dilində biz zarafat zarafat deyirik. Amma zarafatın kökəninin hardan gəldiyini heç bilmirik. Mən buradakı gənclərə də demək istəyirəm. Zarafat sözü nədir bilirsiniz? Kökəni zərafətdən gəlir. Zərafət sözündən. Ona görə zarafatlar zərafətli olmalıdır ki, insana zevq versin. Ay, bunu çox güzel. Sən hiç aerobika görmüşsün. Arda, bey, nənəm göstərməyib, babam yemeyib. Bunu ova qora da. Xamuş. Niye? Bu kimin aerobikasıdır? Ha? Ne olub ki? Bizim aerobikadır. Ha? Bizim bu yavuları. Ha? Bey, dadaş, ay, mıyın da bizim sizin var. Ay, sünniş yası var benim. Aerobikadan, onlar oynayıp biz de oynuyoruz. Bu aerobikadan bizim qarlı dağların abı havası gelir mi? Gelir. Ne olur ki? Gelir ya gelmir? Gelmir. Gelmir. Bu aerobikadan bizim durna gözlü bulakların şırıltısı eşidilir. Eşidilir ya eşidilmir? Eşidilmir. Eşidilmir. Bu aerobikadan Babəkin, Çoroğlunun qılıncdarının qılcımı çıxır ya çıxmır? Çıxmır. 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 Ne? Həd nə? Çıxmır. Hanı bu aerobikanın duzu? Ha? Ne? Hanı bu aerobikanın istiyotu? Hanı sumağı, zəfəranı, zəngəfili, hanı nanəsi, reyhanı, ha? Hanı sarı kökü? Hər bir zarafatın içində bir zərafət olmalıdır. Çünki kökəni zərafətdən gəlir. Gözəl, gözəl. Elə bilirəm ki, Cahangir Zeynalovun zarafatları zarafət idi. Mən də ona bənzəməyə çalışırım. Amma görməmişəm, görmüş olsaydım. Qarşımda canlı bir örnək olmuş olsaydı. Açığını söyləyim, Nərgiz xanım, onun yaşlı olması, çox gecə evlənməsi, anamın 12 ildən sonra dünyaya gəlməsi. Mənim anamın 38 yaşında olduğu zaman doğulmam. Məni biraz uzaqlaşdırmış o illərdə, amma genetik olaraq bəlkə də içimdə, bilirsiniz, yəni var, genetik deyilən bir şeydə böyük bir məna var, böyük bir hikmət var. Bəzən hiss edirsən o, qanında hiss edirsən. Yox, bilirsiniz, indi sizinlə söhbət edəndə, ümumiyyətlə, sizin tamaşalarınıza baxanda Nəsibə xanım o dəqiqə gəlir gözümün qabağına. Çünki onun bəzi xüsusiyyətləri sizə keçib, hər halda ananızdan siz çox şeylər götürmüşsünüz. Cahangir müəllim. Təbii, yəni Nəsibə, mən birinci müəllimim olub. Yəni, istər-istəməz səhnədə onun davranışları, onun disiplini, onun işə olan ciddiliyi. Bilirsiniz, hər şeydən əvvəl Nəsibə xanım mənə heç vaxt deməzdi ki, bunu belə elə, bunu belə elə, bunu belə deyə. Yox. Çox gözəl bir sözü var. Bilirsiniz, bir usta adamlardan biri deyib ki, bir uşağı yarım saat, bir saat ağıl verib tərbiyə eləyəndən sonra, üzr istəyirəm, dönüb oyana fırtıltı ilə burnumu sildiyin zaman, o bir saatlik söhbətdən heç nə qalmır. Az sözə qulaq assaydı, deyərdin ki, o qızı qoyun dərsinə salsan, bədənini yumşaldıb mum kimi yaxşı eylər. Afeç o biz deyənə qulaq asar. Hə, vallah doğru deyirsən, onun keli odur ki, fili çilindirindi, mili çilindirindi, nədir, adamın dili də dönmür. Verəsən elə o uşağın bədənini, dəlik-dəlik eləsin. Nənə! Nənəcan, qışda qara çöndə sən mənə qırmızı dərman vermişdin, ha, yadındadır. Qutarıb bala. Heç bir damcı da yoxdur. Heç bir damcı da qalmayıb qadan alın. O nə, soruşur az. Az o itburni çiçəyin deyiri. Hə, bildim itburni çiçək. Hə də? Qızdırmanın qənibidir. Piçaq pendiri kəsən kimi kəsir. Düzdür, ancaq indi biz onu hardan alaq? Hə, o bu yaxınlarda bitən şey deyil, ha? Onu gərək gün çıxmamış, səhər tezdən şehli-şehli dərəsən. Nəsibə xanımın özünün ciddiliyi, özünün öz məsləyinə, sənətinə olan ciddiliyi mənə hər şeyi anladırdı. Yəni, birincisi, hani deyirlər ki, xanımlar, aktrisalar
evdə yemək, pişirmək falan yox, elə bir şey yox idi. Onun qədər qabaq paltar yuan maşında yox idi, o da yox idi. Evdə bir atam idi, bir mən idi, bir anam idi. Heç kim deməsin ki, bizim evdə qulluqçu olub, o da sadə, sıradan bir sovet vətəndaşı olub, maaşa baxan bir ailə olmuşuq. O xülyadır, filandır, çox mütəvazi bir şəkildə ayağımızı yorğanımıza görə uzanmışıq. Bəlkə də ona görə xoşbaxt olmuşuq. Bəli, bilirsiniz Cəhangir mən, bax siz mənə qabaqladınız, mən elə soruşmaq istəyirdim. Bəli, sizin üçün bu adi ola bilər ki, Nəsibə xanımın böyük sənətkarımız Nəsibə xanımın oğlusuz. Amma bizim üçün, kənardan baxanda, bizim üçün möcüzə idi də. O gözəl sənətkarın oğlu olmaq, o gülüş dolu, yəni ilk baxışdan bizdə belə təəssürat yaranır. Gülüş dolu bir evdə, bir ailədə böyümək. Burada Qaynana filmindən balaca bir fragment göstərmək istəyirik. Yəni, o ailədəki abhavanı əvvəlcə göstərək, sonra keçək söhbətimizi. Baş üstə. Buna bax, adın Əliyə and olsun. Hələ altı da neymiş? Ver görüm. Bu bir əzmə. Bu ikidir, üç olara. İkidir, yox, ikidir. Bu üçdür. Üçdür. Bu dörddür. Bu beşdir, bu da altı, yer. Yox, beşdir, altı da altıdır. Bəs o əlindəki nədir? Şəxsi, mənə baxay, yapışı bəlmə. Mən onu qopardaram. Hadi. Darıqma, bibi, bir həftəyə pulu çatdırıram sənə. Mənə bax. Pulu düzəldi bilməsin, o bir dijin, iki dijin, o çini qablar var, ondan getir gəlmə. Mənim bu gözüm üstə. Hadi arayalım, deyil mi? Bəs əslində sizin evdə abhava necə idi? Valla, gülmək vardı, amma sərdə axşamacan gülmürdük. Nəsibə xanım məcazi tünt bir insan idi, atamdır, təbii. Ay, cənnət xala. İcazə ver, bu şən, bu əziz gündə səni bir yavaş edin. Sən nəsə kancı yox. Bu rəhmətliklə 30 il baş yastığı qoydum. Bir dəfə də maç eləmədi məni. Ay, səni cənnət qalan. Ay, hay, heyif. Mənə bax, çərənləmə xoş gəldim. Geri qadı alım. Yəni, səhvə yol vermək olmazdı. Yəni, elə şeylər vardı ki, səhvə yol verməyə mən... Buna görə Nəsibə xanıma çox minnətdaram. Bilirsiniz, Nəsibə xanım bütün bir ev xanımının lazım olduğu nə işi vardısa, gecə saat 10, 11, 12 işini bitirirdi. Ondan sonra dönürdü belə sərt bir insana. Deyirdi ki, əşi, keçin yatın da, gedin girin yerimizə. Yerimizə girəndən sonra böyük otağı da keçməzdi, obrusu otağı da keçməzdi. Gəlib otururdu mətbəxtə. Qoyurdu rol dəftərini qabağına, çalışırdı. Gecə saat 2, 3, 4. Ona görə də onun qəlbi tez-tez ağrıyırdı. Atam deyirdi ki, əşi yox, deyir əşi, ged bunu zamanında elədi ki, zamanında olur ki, sizin qarnınızı kim doyduracaq, deyirdi. Koreyə kim pişirməlidi, mən eləməlim. Hər şey onun boynundaydı. Yox, atam da çox tez-tez kömək eləyirdi. Çox kömək eləyirdi, çünki o boyda yükü... Çinində daşımaq çəkdi. Biz üç nəfəri bir ailə idi, lazım olanda mən də kömək edirdim. Belə bir şey vardı. Mən böyüyəndən sonra mənə də görə verilirdi ailədə. Ailədə yəni normal bir şəkildə biz... Sənəti çətin sənəti idi də Nəsibə xanımın. Bilirsiniz, bir az da namus qeyrət işi idi o. Bir az da şərəf işi idi. Bilirsiniz, o atasının, qızının aktris olmasını, bir türk xanımının, türk qızının Azərbaycan səhnəsində boy göstərməsini istəyən, onu arzulayan bir insan idi. Mən elə bilirəm ki, həm genetik olaraq, həm şuurlu olaraq Nəsibə xanım atasının arzusunu yerinə yetirdi. Və ən önəmlisi bilirsiniz, Nəgiz xanım, mən diqqətlə, yəni uşaq deyiləm, mənim 62 yaşım var. 62 illik bir zamanı gözümün önündən keçirdim və Anamın teatrda yaşadığı bir sürü hadisələr, bir sürü gözəl və yaxud olumlu, olumsuz şeylər gördüm. Çəkdiyi əziyyət də vardı. Yəni, mənəvi olaraq deyirdi ki, bu belə olmamalıdır. Niyə belədir? Gözəl günləri də vardı. Bir şey bilirəm, Nəsibə xanım öz həyatı ilə,
Azərbaycan kimi bir yerdə, Azərbaycan kimi güclü gələnəkləri kadına və kişiyə olan münasibətdə güclü gələnəkləri və düşüncələri olan, oturmuş düşüncələri olan bir yerdə bir aktrisa kimi ana adını qazanmış. O, bir türk kadınının teatr səhnəsində namusu və şərəfi ilə necə işlədiyinin örnəyi olmuş. İnsan öz yaşamı ilə, öz həyatı ilə örnək olmalıdır. Örnək olduğun zaman hər şey yerinə oturur. Məsəl üçün, təsəvvür eləyin də mən biraz kilom var da, bir 130 kilo falan. Biraz. Ha, biraz. O biraz da. Təsəvvür eləyin mən. Diyet həkimiyəm. Siz gəlmişsiniz mənim yanıma, mən deyirəm ki, siz arıqlamalısınız, filan-filan şeyləriniz. Mənim dediyimlə inanarsınız, yox. Əlin yağlıdır, çək başına da. Əvvəlcə özünüz arıqlamalısınız. Ona görə də bir aktrisa, bir aktyor səhnədən əgər milləti böyük metaforalarla, böyük sözlərlə tərbiyə edirsə, əvvəl özü o sözlərin, o mənanın, o hikmətin içində yaşamalı, onu tərənnüm eləməlidir. Züleyha, mən bilmirəm sənin kimi qadınlar olmasaydı, kişilər necə yaşaya bilərdi? İşləri körləyən eşqdir. Elədir. Eşq barəsində o qədər danışırlar ki, ucu bucağı yoxdur. Məhəmmədcan. Can. Sən də gedirsən, yoxsa qalırsan kəndimizdə. Qalıram, qalıram Züleyxacan. Bəli. Cücə demək istədim. Sən mənim cücəmsən. Sən mənim fərəmsən. Züleyxa. Bəli. Mən bilirəm sənin kimi yoldaş tapmaq çətindir. Məhəmmədin yoldaşlığı əzminidir, mətindir. Biz dost olaq, axıracan, axıracan bir olaq. Həyatda bir yol götürək, əməkdə əl bir olaq. Adın nədir? Züleyxa. Aşk olmaz sanki? Yox ha. Aç hərflər tamaşasında sizin balaca bir monologunuz var. Baxaq, siz də xatırlayın. Baxaq. Hər kəs ki, bu günlərdə arvadını, öz arvadını döküb baş gözünü partlatsa, elə bilsin ki, yüz kəniz azad edir. Və əgər döküb öldürsə, onda elə bilginən ki, o dünyada ona sual cavab yoxdur. Əbdülbəy bəy haqq verdiyindir, mən döyləm. Ümumiyyətlə, dərviş xarakteri çox qəribə bir xarakterdir. O tamaşanın gözəl bir xatirəsi var, Nərgiz xanım. O tamaşanın ən gözəl xatirəsi Ramizin Həsənoğlunun bizi bir araya yığıb və bütün Azərbaycanda olan kino, teatr, televiziya rejissorlarını bir araya yığıb aktyorlara belə göz dağı vermək idi, zərafatla olaraq təbii ki. Orada oynayanların hamısı rejissordur. Yaşar bir şərtlə oraya gəldi ki, o da bir dəfə tamaşa qoyub. Yaşar o rolü oynadı, biz hamımız orada 4-5 rol oynamışıq. Ну, какал верти идёт, а? Yaxşıdır. Daha da ki, bu tiyə malaket. Всё, музыка. Сработает. Сау ол, доктор. Бачарачах. Бачарам, бачи, гел. Доктор, кюмей ламаса, ене гелим. Гел, бачи, гел. Ай, балам, сен де өзіві артист хесап елігерсен, ха? Сен юзил гангалот дие, сен Мазандаранскінің янында, сен еч онын дырнағы да дейлсен. Гөзел хатирелер еді, онын хазырлық... Aşaması da çox gözəl idi. Orada çəkiliş zamanında da Ramiz, ümumiyyətlə Azərbaycan televiziyasında bugünə qədər tamaşaları... Ən gözəl tamaşaları yaradan bizim rejissorumuzdur. Televiziya
tiyatr tarihini yaradan bir insandır. İxtisasca rejissorsuz. Düzdür, indi gənclər öz sözünü deyib və siz aktyorluğa daha çox önəm verməyə başlamışsınız. Yox, mənim oynadığım tamaşalar, hazırladığım tamaşalardan çox-çox azdır. Mən yüzün üstündə tamaşa qoymuşam, amma 50-60 dənə rol oynamışam. Onda deyim ki, çox heyflər olsun ki, 50-60 dənə rol oynamışsınız. Kəşk ki, daha çox oynayaydınız. Versiyidlər oynayardım. Versiyidlər. Özünüz rejissorsuz da. Tamaşanı qoy və özünüz də oynayın o tamaşada. Nərgiz xanım, mənim yubileydə çəkdiyim məşəqqəti mən düşmanıma. Birisi çox ağır bir şeydir. Gözün aydın tamaşası vardı birisi. Nəsba xanımla Lütfəri orada şeyi oynayırdı. Nargiləni oynayırdı Nəsba xanım. Şeydə qəhrəmanı oynayırdı Lütfəri də. Orada gözəl bir yeri vardı. Deməli, gəlirlər qonaqlarla bir yerdə bir kəndin klubunun konsertinə baxırlar. Klubun da müdürünü oynayırdı Bəşir Səfəroğlu. Bəli, bəli. Onun da soyadı Səlyanski idi. Yeri vardı, çıxırdı səhniyə, deyirdi ki, ged ay batandan sonra gəl ay oğlan. Sözləri Səlyanskinin, musiqisi Səlyanskinin, dirijor Səlyanski, bədii rəhbər Səlyanski. Yəni, o günü mən Səlyanski idi. Başa düşdüm. Tərcümə mənim, tamaşanın quruluşu mənim. Ondan sonra işığı da, dekorun şeyini də filanı da, onlarla işləyən mən oldum. O teatrın, Allah onlardan razı olsun, çox mühtəşəm, çox profesional bir texnik heyət var orada. Belə ürək dolusu. Siz indi babanızın bu 150 illik yübileyindən danışırsınız. Ha, oradan danışıram. İnanın, yəni orada hər şeyi mən, inanın, böyük bir məşəqqət bu. Bəli, Cahangir müəllim hələ də orada, yəni o tamaşada və o yübileydədir. Oradan çıxmadan ki. Bəli, bəli, siz hələ o duyğularınızla, hisslərinizlə orada qalmasınız. Ona görə də söz gəlişi hər dəfə yadınıza düşür, danışırsınız. Əlbəttə ki, danışacaq bu barədə də. Cahangir müəllim, nə demək istəyirdi? Bu yaşıl eynəkli adam tamaşasında o, rejissor obrazında əla yaratmışsınız. Baxa. Yaratmışsınız deməyə, oynamışam. Oynamışam. Yaxşı təvəzzükərdir. Utanım? Yox, utanmayın. Baxaq deyirəm, baxaq. Baxaq. Yadımıza salaq. Baxaq. Ceyranı, ceyranı krupnə götürün. Ay, sağ ol. Min dəfə demişəm, onu düzəltdirin. Mən edeyim bunu. Ayaqlarını kadrdan çıxarma. Ay, sağ ol. Yo, belə olmaz. Bu inqilabçını mən öz başına qoysam, anamı qatacaq bir-birinə. Bak, ola, saxla bana qramadı. Cəngi müəllim, siz musiqili komediya teatrında, gənc tamaşaçılar teatrında, Şəki teatrında çalışmışsınız neçə illər və çox məhsuldar da işləmişsiniz, çox maraqlı işlər qoymuşsunuz ortalığa. Amma Xırs Quldurbasan tamaşasından sonra Nəsibə xanımla aranıza çox maraqlı bir söhbət keçir. Xatırlayırsınız o söhbəti? Hansı söhbət? Adən, ay saqqala qalmış. O məsələ necə oldu? Nə məsələ? O məsələ də... Aymı? Acın sudan zəhləsi gedər. Vermirsən mənə çayı, sual-sual dalıcan verirsən. Ged biraz Allah verəndən, tarih verəndən bir şey getir. Mən yiyim için. Sonra da oturum sənə ciddi-ciddi söhbət edeyim. Əbə, mən də o tarih verilir məsələsini deyirəm də. Ay, am. Nə oldu onun axırı? Nə, ay. Sən Xırs Quldurbasan deyirsən, hə? Hə də, o şəkildə həll elədi də o məsələni. Xətm oldu, getdi. Naçalnik dedi ki, səni o gözələ bağışlayın. Məni bırax, gedim, evimə. Ara, evimə. Sən kimsən? Mən, fəqir bir nəmsiyam. Sən kimsən? Mən dələ. Kimsən? Fəqir nəmsiyam, sən kimsən? Axmağım bir axmaq. Görmürsən mən quduram? Pardon, pardon. Qurumsaq, pardon özün sən. Mən 200 yoldaşdan burada kolların dibində gizlənmişik, siz necə nəfərsiniz? Mən birisiyəm. Bir nəfərsən, ha? Onu da itir. Mənə bax, sən doğrudan yalqızlıyorsan. Sənin canın üçün, yoldaşlarım bu saat gələr, çön ələ düşməz. İtir burada. Oh my god, o bağırıyor da burada. Bəs indi mən nə edəyim, ha? Adam nə edəcəksən? İç, get buradan. Ara, sənin canın, qarnı uçusu ilə doldururam. İç, get buradan. Ha ha ha!
Qorxutdun məni. Bir gün sizi Şəkidən təcili olaraq Bakıya çağırırlar. Və böyük bir rol tapışırırlar. Xatırlayın da o hadisəni də zəhmət olmasa. Xatırlayayım da. Bilirəm nəyə siz, oradan-buradan tamaşasını. Altı ay burada o oradan-buradan tamaşasını məşqləri gedib, toplanıb. Bütün qrup, artıq rollər bəlli olub, amma o zaman rəhmətli Siyavuşun bir səhhətində nələr olmuşsa, yəni bir xoşa gəlməyən şeylər, xəstələnmişdi Siyavuş. Allah rəhmət eləsin, xətrini istədiyim çox dəyərli sənətkar idi. Yaxşı da adam idi Siyavuş, canlara deyən insan idi, özünü yandırdı, getdi. Bilirsiniz, Siyavuş başqasının dərdini, evinin, ailəsinin dərdini sakit-sakit danışa bilmirdi. Nə biləm, onu qoyun buradan danışım deyərlər ki, bilirsiniz, Siyavuş, biz yaxın olurduq musiqili komedi teatrın yanında, neçə dəfə olub qəmli bir şəkildə biraz qanı qaraçılıqdan biraz da içmiş vəziyyətdə ki, bütün əsəb sistemi biraz rahatlasın. Mənə iki dəfə, üç dəfə, məsəl üçün, qaranlıqsa, mən də bir yerdən gəlmişəm saat 12-də, 1-də, musiqili komediyatını tutub, saatlarla danışıb, dərdini danışan bir adam idi. Yaxşı olan idi Siyavuş, Allah rəhmət eləsin. Onda Siyavuş xəstələnmişdi. Onun rolunu sizə vermişdilər. O xəstələnmişdi, rahatsız olmuşdu. Mənə çağırdılar, deməli, 8 günün içərisində onların 6 ay məşq elədiyi bir şeyi oynamaq zorunda qaldım. Açığı söyləyim, mənim yerimə kim olsaydı elə bilirəm eləyərdi. Çünki orada böyük Üzeyrin havası vardı. Çünki Üzeyr Hacıbeylinin feliyetonlarından gələn bir şeydi. O əsər hamımızın da xəmri o zamanın marifpərvər insanlarının əsərləri ilə yoğrulmuş idi. Bu anlamda yəni, oynadım yəni, tamaşaçı da sevib onu, elə bir şey oldu. Özünün sonra reaksiyası necə idi? Valla Siyavuş çox mətin adamdı, yəni o elə bir şey deməzdi, yəni bir şey, reaksiyası necə ola bilərdik, Allah xeyri versin dedi. Gəldi mənə qucaqladı, öpdü, təbrik elədi, çox yaxşı oynamsan, bəlkə də elə sənin oynamağın doğrudur. Axta, səhv eləsə, bu meşədə qatdaşa mən nə qarda vermişdim, 1000 manat ya 500 manat. 750. Ha ha ha. 50 də sonra gəlin axmar, 800. Ağaqdaş, ağaqdaş. Mənə bax, doktor, bu karandaş bizim sözdür. Əlbəttə, bəy. Kara, yəni qara. Sən? Daşda, daşdıdır. Hayatın, müəli qaradaş. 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 Biz o... Aha, belə yavaş-yavaş edir. Ay, lezzet edir elə mənə. Yəni, ona demə. Dedim, bana deyim, ənə. Dıdığım gəlir, axı. Doktor. Bəli. Deyirəm, Allah eləməsin. Birdən dumu seçməzdən məni. Verdiyim ətiylə bu bataram. Cəngir müəllim, deyirəm ki, siz elə bir atmosferdə böyümüsünüz ki, yəni bu böyük sənətkarlar hər zaman ətrafınızda olub da, Nəsibə xanımı çox istəyərdilər, Nəsibə xanım onlarla dostluq eləyərdi, yoldaşlıq eləyərdi. Münasibətlər başqa idi, hə, onda Cəngir müəllim? Bilirsiniz, Nərgiz xanım, bu yaxında Türkiyə Mədəniyyət Nazirliyinin kinematografi şöbəsində verdiyi qərarla mənim haqqımda bir sənədli film çəkilir. Haradasa birinci səsi qutarıb. O filmi çəkdiyi zaman buraya gəldik və Fəxri Xiyabana, anamın məzarı üstünə getdik. Məzarlığa girdik, kameralar işləyik. İki ağlıma gələn o oldu ki, belə çevrəyə baxdım, içəri girən kimi Rəşid Beybutov, ondan sonra Tofiq, nə bilim, sağı, solu belə getdim, Vasifadı Gözəlzadı. Siz o məzarlıqda gezdiyim zaman ən son itirdiklərimdən biri Vaqif idi, mənim dostum idi.
Səmədoğlu, yaşımızın fərqinin az olmamasına rəğmən, Vaqif 75 yaşında getdi, mənim 62 yaşım var, biz dost idik. Bizim 46 saatlik yatmadan söhbətimiz oldu. Birdən baxmışıq saatə ki, 46 saat. Başqa bir insan idi. O, ondan sonra çox sevdiyim, hətta qohumluğum çatdığım Ramiz Mirişlinin məzarı orada. Rəşid dayının, çünki Şəkiyə gəlmişdi konsertlə. Canik, necəsən, mama necədi? Belə. Oranın baş rejissoru olmağıma rəğmən mənim belə eləyirdi. Tofiq əmi deyim, nə bilim, mən o insanların dizinin üstündə oturmuşam, o insanlar mənə əlini başıma çəkib, birisinə xala demişəm, birisinə bibi demişəm, birisinə əmi demişəm, birisinə dayı demişəm. Oradakı insanların heç biri mənim üçün yabancı deyil. Hamısı doğmadır. Amma bu da bir xoşbəxtlikdir. Bilirsiniz, xoşbəxtlikdir da, amma ora gedəndə sıxılır ürəyim. Amma siz bunları yaşamışsınız. Yaşamışam. Bilirsiniz, o insanların bugünkü gənclərimizə nələr verə biləcəyini düşündükcə, keşki bu yaşayaydı, bu yaşayaydı, bu yaşayaydı. İndiki bu gənclər onlarla nəfəs alaydı, onların ruhu. Amma yenə də hər şeyə rəğmən Rəşidin səsini eşidirlər. Əlbəttə, onların sənəti yaşayır, Cəngil müəllim. Tofiq Quliyevin mahnıları Həzər bugünə qədər Azərbaycanın musiqisinin qan damarıdır. Fikrətin əsərləri deyim. Qara Qarayevin əsərləri deyim. Fikrət, məsəl üçün, Fikrət oğlu da mənim dostumdur. Rəhməti Fikrət bizim qonşumuz olub. İmran Qasımov bizim qonşumuz olub. Zöhrəbadı Gözəzadə mənim böyük qardaşımdır. O qədər gözəl bir Amma sənətləri yaşayır Cəngir müəllim. Yaşayır, isimləri də yaşayır. İsimləri də yaşayır, təbii ki. İz bıraxıb getdiyi evladları vardır, düşüncələri vardır, tələbələri vardır. Tahir Salahovu da Allah ömür versin. Yəni, iki binada biz qonşu idi, tez-tez, nə bilim, maşının batmışdı heyətdə, gecə getirib şey eləmişdər, qazıyıblər, xəbərim olmayıb, girmişəm ki, maşının arxa təkəri düşüb xəndəyə. Allah, gecə vaxtı, mən buna 90-cı il, işıq yox olan, bir də görüm, qarşı blokdan Tahir Salahov idi, Ağa Rəyim idi, çıxdı, 4-5 dəfə Moskvadan. Necə adamlar? Can gir, nə olub, bizim əşək, Tahir Məhəmbə, dur bir dəqiqə, Tahir Məhəmbə, maşını mütərədlər çıxartdılar. Bu qədər sadə. Çox şanslısınız, Cəngir müəllim, valla. Bu qədər sadə, bu qədər işdən, bu qədər o pompası olmayan, mənasız pompası olmayan insanlardır. Çünki insan idilər. Mən o insanlarla bu gənclərin görüşməsini çox istərdim. Bəlkə də mən indi anladıram. Buradakı gənclər onları təsəvvür edirlər. Bilirsiniz, insanlıq başqa şeydir. Cəngir müəllim, o böyük sənətkarlarımızı xatırladınız. Gəlin, biz də onları alqışlarımızla xatırlayaq. Bizim çox sevilən sənətkarımız Cavan Zeynallı Büyün qonağımızdır. Onu çağırmışıq. Bəli. Səsinə quzu kəsdiyim. Onu dəvət etmişik, Cəngir müəllim. Cavan Zeynallını alqışlayırıq. Pencerene kondu çiçek, o çiçek mendim dillendi ahlepeler. Essen külek, dinen külek, coşan külek mendim. Pencerene kondu çiçek, o çiçek mendim dillendi ahlepeler. Essen külek, dinen külek, coşan külək məndim. Ulduzların gözlərilə gördüm səni gecə yarı, dalğaların sözlərilə dindi könül arzuları. Ulduzların gözlərilə gördüm səni gecə yarı, dalğaların sözləriylə dindi könül arzuları, dindi könül arzuları. Aylar keçər, il dolanar, yenə qəlbim səni anar. Aylar keçər, il dolanar, yenə qəlbim səni anar.
yollarımı doğdu güneş. O güneş sendin, sətildi al şəfəqlə. Ürəyimdə yandı ateş, yanan ateş sendin. Yollarıma doğdu güneş, o güneş sendin, sətildi al şəfəqlə. Ürəyimdə yandı ateş, yanan ateş sendin. Ulduzların gözleriyle gördüm seni gece yarı. Dalgaların sözleriyle dindi gönül arzuları. Ulduzların gözleriyle gördüm seni gece yarı. Dalgaların sözleriyle dindi gönül arzularım, dindi gönül arzularım. Aylar geçer, el dolanan, yine kalbim seni anar. Aylar geçer, el dolanan, yine kalbim seni anar. Siz təbii ki kulislərdə böyümüsüz də. Belə demək olar. Belə demək olar, təbii. Gəlir ki 15 yaşınız var idi ilk dəfə o bizim Cəbiş müəllim filminə çəkiləndə, yoxsa ondan da əvvəl olmuşdu? 8-ci sinifdə oxuyanda vallahi. Hə. O ilk rolunuz idi? Kinoda ha ilk yana ilk deneyimim idi, amma 8-ci sinifdə adamın neçə yaşı olur? 8-ci 15 yaşı olur. 15-14 yaşı, doğru. Bir tamaşa eləyə o fragmentə, sonra dönək söhbətimizə. Olur. Olur. Aha, bildim. Üstüne növə tökür. Bir şey var, bir yandıracak. Bu ne işti? Uşaqla, dal durun, çekilin indi Makedonla Nami'yi vuruşacayla. Vuruşacayla, dala durun. Selam ana. Buna bak hey. Heç ömründə bizim bu Namiqi vuruşan görməmişdim. Makedonu vurdu. Heç ağlıma gəlməzdi. Cavanlıq idi. Nərgiz xanım, cavanlıq idi, uşaqlıq idi. Mən Həsən Mərmiyi çox gözəl xatırlayıram. Həsən Mərim, Seyid Beyli. Doğrudan da Azərbaycan kinosunun dəyərli bir insanı idi. Bizim üçün çox gözəl filmlər, çox gözəl miras qoyub getdi. Bizim üçün Nəsimini qoyub getdi. Bizim üçün Cəbiş Mərimi qoyub getdi. Telefonçu qızı qoydu, getdi. Çox dərin bir insandı. Allah rəhmət eləsin. Bəli, Allah rəhmət eləsin. Bu filmdə, bizim Cəbiş Mərim filmində balaca bir meyxana da demişsiniz. Yəni, rol hicabı bunu söylədiniz, yoxsa bir meyriniz var idi? Yox, rol hicabı idi. Həsən Məlim bizim tavaylıqda, Vişnovka deyilən yerdə, Maştağada bağımız vardı. Söhbət düşdü, orada Maştağanın uşaqları o zaman da meyxana filan elə icazə vermirdilər. O yeni-yeni cülus eləyirdi oradakı uşaqlar. Amma gələnək çoxdandı bilirsiniz, Əliyə Vahiddən də əvvəliydi. Amma bir şey bilirəm ki, o ortaya yayılan meyxanaların birincisini bizim bax qonşumuz qeyd elədi. Orada cavan 17-18 yaşında meyxana deyən Məmməd vardı, o elə cavan idi. Birinci meyxanasını orada dedilər, yazdılar lentə, şəhərə yayıldı. Mənim gözümün qabağında olan şeydi. Mən bunu söhbət eləyəndə, deyil, meyxana səhnəsində mən o Maştağadan uşaqları, meyxanadan Məmmədi filanı çağırdım. Daha doğrusu atama dedim, bizim bax qonşularımız topladılar. Onları orada gəldilər, studiyada qeyd etdilər sözlərini. Meyxanadan Məmməd tema vermişdilər, ona yazmışdı. Onun da orasını, burasını düzəltdilər, filmdə getdi. Vəli. Elə bir hadisəsi oldu. Yəni o aktorun dadını... Normalde o səsin içərisində sadəcə mənim səsim yox, o meyxana deyən Məmmədin də.
Molla Məmməd deyə gedirdi adı ilə. Onun da adı gedirdi. Amma cavan oğlan idi o zaman. Yəni ilk dəfə onun o aktyorluğun dadını məhz bu filmdə dadınız da. Necə deyə hiss elədiniz? Bilirsiniz, kino aktyorluğu orada dadım və ağır bir şeydir. Yəni o mənim ilk çıxışım idi. Ona görə mən onun sadəcə bir xatirə kimi. Çağır deyirlər gedərəm dağlıya, ormana dilbər gedərəm dağlıya. Qəm eləmə tut yuxarı başını, at Bakıda qəribliyin daşını, pişirərik itlərində aşını, çağır deyirlər gedərəm dağlıya, ormana dilbər gedərəm dağlıya. Cəngir müəllim, evdə Nəsibə xanım kimi ustad var idi, nəsə öyrədirdi sizə? Yəni, bəyəq, mən söylədim sizə. O, indi deyirlər, dəbdir, master class. Amma ustad elə evinizdə idi, də? Məndə master class olmadı, məndə master həyat olub. Açığını söyləyim sizə, bu Nəsibə xanımın səhnədə və yaxud evdə rolə hazırlanması, onun özünə qarşı disiplinli olması, ondan sonra zaman-zaman mənim məşqlərdə, uşaq ikən məşqlərdə olmam, mən o yaşıl teatr dediyimiz, daha doğrusu, indiki əl topu oyunlar stadionunun arxasında bir orada bir üstü açıq teatr vardı, musiqili komediya teatrı. Yazın ora gedərdi, orada tamaşalarını orada oynardı. Mən orada Şəmsi Bədəlbeylinin rejissorluğunu elədi, Əl-Hüseyn Qafarlının və Nəsibə xanımın oynadığı Arşın Mallan tamaşasının məşqləri yadımdadır. Səhnə otururdum mən zalda, baxırdım, Şəmsi mənim Əl-Hüseyn Qafarlı ilə anamla məşq edir. Bu öz yerində, bəyək ona görə söylədim ki, elə demək olar ki, kulislərdə böyümüsünüz. Amma bax, bilavasitə evdə, məsələn, hansı məsləhətlər verərdik? Nəsibə xanım, məsəl üçün, əsas işi biz səhnədə görürdük. Səhnədə məşq vaxtı deyirdi sözünü, sözünü dedikdən sonra evə gəlib hazır. Evdə, bir evdə olmamıza rəğmən, məsəl üçün, qaynananı hazırladığım zaman, sadəcə baxırdı, gördü televizora falana baxıram, dedi ki, ged roluva bax ki nə. Dedim, sən baxanda mən də baxacaq. Yəni, o da gecə çalışırdı, mən də o anlamda gec yatan adamam. Hamısı yatandan sonra mən də keçirdim otağımı, hazırlanırdım. Əsas o idi ki, səhər məşq meydanına hazır çıxmaq idi. Amma belə bir şey söyləyeyim, mən Qaynana əsərinin, bir də Ev Bizim, Sir Bizim əsərində mən Tofiq oynamışam. Nəsibə xanımla birlikdə səhnəyə çıxmışam. Mən rol hazırlamamışam, deyə. Çünki o əsərləri mən uşaqlıqdan əzbər bilirdim. Rolümü yazdığımda gördüm ki, mən bunu neyini oxuyuram, mən bunu hamısını əzbər bilirəm. Yəni, musiqili komediya teatrının bir çox tamaşalarının həm sözləri ilə, həm musiqi parçaları ilə, həm partiturası ilə birlikdə bir çox şeylər mənim yadımdadır. O gənclik, uşaqlıq hafizəsinə elə bilginə ki, Allah tərəfindən qeyd olunur. Səhnəyə çıxırsan, görürsən ki, tonalnisi, tonu, bütün yeri, ritmi filanı tam yerində söyləyirsən. Yəni, Nəsibə xanımla tərəf müqabil olmuşsunuz. Təbii. Mən ondan uzun illər olmuşam. Məsəl üçün, Azərbaycan Musiqili Komediya Teatrının kənd zəhmətkeşlərini o konsertlər verməyə göndərdilər. Mən orada Uzun Qoşun oynamışam, ondan sonra Fəğanı oynamışam, Nəsibə xanımdan səhnəyə çıxmışam. Amma böyük miqyasda iki tamaşa ilə Nəsibə xanımdan şeydə olmuşam. Ev Bizim, Sir Bizim-də, bir də Qaynana əsərində İlqar oynamışam, orada Tofiq oynamışam. İndi o necə hissiyatıydı elə? Onunla o səhnəni paylaşmaq. Onunla o səhnəni paylaşmaq çox böyük məsuliyyət idi. Məsəl üçün, Qaynana əsərində insan da insan halidir. Mənim söz yadımdan çıxmışdı. Mexanik olaraq söz yaddan çıxır. Bir şey düşər, bir şey olar. Olur, əlbəttə ki, olur. O, önəmli bir şey idi Nəsibə xanımçı o an. Səhnənin ortasında tamaşaçı hiss eləmədi onu. Amma mən onun gözlərinin içinin dəyişdiyini gördüm, mən ürpərdim. Döndü, baxdı gözümün içində, dedi, heç ölüb yerə girmədin, bəkdən. Harada elə tamaşada səhnədə dedi? Tamaşanın ortasında. Ay, ola bilməz. Valla. Belə baxdım, dedim, ay cənnət xala, niyə öləcək ki? Toy deyə toy. Bəs oğlun evlənir, çıxdım səhnədən. Getdim, belə deyandım. Dedim, ay cənnət xala, bu
çantanı hara koymuşsan falan filan böyle çıktım oradan. Meseleni büktüm çıktım dışarı. Hmm. Evet. Geldim. Yani çok ciddi. Hiç benimle danışmadı. Aha, böyle çok baktı. Ciddi münasebet besledi. Böyle eledi bana. Ayağı bu denge al dedi. Sahnede düzgün oyna. Darayıptır pelin, bağlayıptır delin, cennet hala hazırlar, getirirem deli gelini. Hadi. Can. Ya Allah. Ya Allah. Hadi. Bu gelin gel. Yavaş. Bunu da de. Ağır. Şun doldurup. Değilim sana ağır. Ya. Ben, ya. Köme edeyim sana. Ya Allah. Hadi. Bu gelin gelin ha. Değilsen. Biz bu gelinin adı zadı yok mu yani? Adı? Adı zadı. Adı şişeydi de. Zat ne de o? Şirzat ne de de? Kim şirzat dedi? Sen diyenin dili kurut. Aşağı senden başka. Mehmet şirzat dedi. Hadi sen. Şirzat da hiç arva da ola. Sen değilsen de. Bunun adı başkadır. Şirzat ne şun olur? Hiç ne de? Başka adamların adını okşir be ya. Hiç ne de bunun adı? Bunun adı. Afet. Bu bunun öz adıdır yoksa kondar mıdır? Kom. Cennet kalıcı. Kondarma da ad olur. Olar. He. Bu değil komşumuz Firudun'un, yok Serdar'ın oğlu. Serdar. Oğlunun adı Firudun'dur, Fediye değil. Kızının adı Zilliyet Hanım'dur. Zindur'la, Zindur'la gelir. Baş. Valla adam hecalet çeker. Ki atalarımız, analarımız üşarlarına ferri ad koysalar, İşar büyüyendi, öz adımdan kaçırır. Beni be, ben de öyle şeylerden zehlem gidir ama cennet falan. Bunun adı Afet. Afet. Adın olsun Afet. Beh, ilme yatır. Yatır. Ama cennet falan. Kız değil, kıyamettir, kıyamet. Sen süt gölüne düşmüşsen, gelinin var devleti, bol cehizi serveti, çırtma vurup çal çadır, bacandan kuyruk yağır. Necabeti hem adi, çırtma vurup çal çalır, bacanma kuyruk yağır. Bir tane de şey sormuşum Cihangir Merim. Mesela gülmeyi tuturdu sizi. Yok. Onunla bir sahne paylaşanda. Beni sahnede şimdi güldürebilmiyor. Yok mesela bak hiç, yadıma düştü. Yok Cihangir Merim. Mesela hamda gülmezdi, ben de gülmüyorum. Yadıma düştü Hicran tamaşasında. Yani bunu Siyavuş Merim de danışarmış. Hacıbo Merim de diyermiş ki. Gülmeyimizi gücüne saklıyordu. O istisna bir şeydi. Çünkü o tamaşa televizyada kayıt olunduğunda ben oradaydım. O tamaşanın en abırlı haliydi. O televizyaya çekildiği aha için orada özlerini sakladılar. Evet. O sahne, onların üçünün iki tane üç tane sahnesi var orada. Hı-hı. Belki de yarım saat gelirdi. Tamaşaçı gülürdü, yıkılırdı. Bunlar orada sahnede saklayırdılar ama ben görürdüm de gözlerinden yaş akar. İmprovize edirdiler hem de. Yani birisi bir var ifrat derecesine gelen bir şey. Hı-hı. Bir var ki İnandırırım sizi, o gün tiyatroda olan kim vardısa, sahneye çıkan, sahneye çıkmayan, teknik hı hı personel veya aktörler, el adamlar vardı baletten, kordan, o tamaşaya bakmak için saatini bilirdiler de, ikinci perdenin ortasıydı. Tiyatrın yanından geçirdiler, girirdiler, kulisten o tamaşanın o yerine bakırlar, gözlerin yaşını sile sile çıkıp gelirdiler gülmekten. He. Ama siz deyirsiniz ki beni gülmeye tutmurdu için. Ben hemşe... Yok ben hayatta... Özme alabilirdim yani deyirsiniz. Yoksa... Yok Nergis Hanım, siz el almak değil, o başka bir şeydi o. Aha nedir? O başka bir, ben onun adını diyebilmem size. Beni sahnede hiç kim güldürebilmez. Nesmi Hanım'da? Hiç kim. Kimse. Nesmi Hanım'da güldürmeye mümkün değil. Onun gülmeyi başkaydı. O iki dakikanın içinde şey, orada olanın üçünü o istisna bir sahnedir. Beni hiç kim güldürebilmez. Ha, o anda benim üreğim kaç yeri, ben içeride içimde yıkılmışam gülmeyden. Ama ben gülmerim. Çıkaram kulise, yıkılaram yere. Ama ben sahnede gülmemişim indiye kadar. Yani bu da bir senetkarlık da. Ama gelin indi o tamaşadan bir epizoda bakalım. Baxaq. Biraz gülek. Gülek. Tamaşaçılarımızla bir yerde.
Lazım da öyle, on sonra göster. Yaxşı ki yayladım arvat. Dedim belki arvat uşaq için. Of. Şevi kardeş, benim işim... 3 hissedən əsas, 3 hissedən ibarət. Ay sona, birincisi, elə deyil 3 hissə, ha? Beci başdan ayağı geyindirmə. Dedin da, dedin benim kaçımı duvara, dedin da. Dedin da. Oğlu demişsin, atamı görak oğlu demişsin. Şevi kardeş, sözüm yarımçılık kaldı be. Koymursan ki, nuhtesin koyun ki. Neçindi Türkiye'de siz? Bir yakında gittim, 20 yıl olar böyle. Cengi Bey'im. Necə buraxdı sizi Nəsibə xanım? Axı siz yeganə evladıydınız da onun. Nərgiz xanım, o biraz başqa məsələdir. Nəsibə xanım xəstə idi. Azərbaycan 90-cı illər idi. Ekonomik bir sıxıntı var idi. Mən evin tək oğlu idi. Mürəkkəb zaman idi, bəli. Nəsibə xanımın ayağda qalması üçün mən getməliydim. Bu qədər. Deyi axşam ana, salamat. Allah aman et, şeylərindən mıx et, getmə, deyən su getirmə atım dalınca. Yaxşı ol, sağsan Ahmet qeydəsən. Yalnız dərs deyirsiniz Türkiyədə, Cagil Bəyəm. Valla, biraz dərs deməkdən siniri aşıb, çox şey var orada. Mən Türkiyədə Azərbaycanı təmsil edirəm, vətənimi təmsil edirəm. Azərbaycan diasporasının fəal üzvlərindən biri sayıla bilərəm. Azərbaycanın sənət tərəfdən tanınması, Türkiyə-Azərbaycan dərnəklərinin fəaliyyəti, başardığım qədər, gücüm yetdiyi qədər kömək edirəm. Mən Türkiyə-Azərbaycan Dərnəklər Federasiyonunun 72 dərnəyin başqan yardımcısı. Birlikdə Azərbaycan üçün çox iş görürük. Orada İstanbulda Heydər Əliyevin evinin açılması, Azərbaycan evinin açılması, Azərbaycanlı tələbələrinə kömək. Ondan sonra Adana Azərbaycan Kültür Dərnəyinin başqan yardımcısıyam. Ondan başqa deyim dalısı da var. Adana şəhərinin kənd konseyinin, sənət konseyinin yönətim kurulu üyəsiyam. Bunlar çox gözəl. Altın Koza Kino Festivalin Pravleniyisinin idarə heyətinin üyəsiyəm. Yəni, çox... Bunlar çox yaxşı, Cəngir müəllim. Amma mən öz növbəmdə söyləmək istəyirəm ki, nə yaxşı ki, vaxtaşırı Bakıya da gəlib, həm filmlərdə çəkilmişsiniz, həm də tamaşalarda oynamışsınız. Yəni, heç darıxmırsınız, səhnə üçün darıxmırsınız. Çünki çox nadir hallarda bunu icra edirsiniz. Yox, darıxmıram. Burnum ucu göynəyir. Səhnəsiz mümkün deyil. Bu sonuncu oynadığım tamaşada bir yer var. Deyir ki, məst-i xumar, bəxtəvər halda çöktüm dizlərimin üstünə o gözəl qızın önündə. Məni bəxtiyar etməsini təmənnə etdim ondan. O isə dönüb mənə nə desə yaxşıdır. Mənə dedi ki, səhnədən əl çək. Mənə səhnədən əl çək, dedi. Yəni, o bir aktoru sevə bilər, amma onunla həyat qurub yaşamağı qəbul etmirdi. Mən dedir, onu tərk etdi. Bravo. Yalnızam, heç kimim yox mənim, Peytan. Nə əqrəbam var, nə həyat yoldaşım, nə uşaqlarım. Ah, quru ağaç kimi, çöldəki quru ağaç kimi. Təkəm mən, təkəkdən qorxuram. Siz də məni burada qorub gedmirsiniz. Mənim orada nə nazımı çəkən var. Nə nəvaziş göstərəm var, Nikita.
İçim çevirmen de yatağımı uzandıran da yoktu bir kita. Ben orada tekim. Beni kimse sevmiş. Kimse beni hatırlamış bir kita. Sizi tamaşaçılar sevilmez. Yağlayı tamaşaçılar gidipler. Evlerinde yatırlar indi. Bomboş salonda görmüşsen. Österheylerin unutuplar. Beni seven yok değil ki yoktu bense. Ne yaxşı oldu ki Cihangir Zeynalovun 150 illik yubileyi keçirildi və siz Bakıya gəldiniz, həm tamaşa qoydunuz, bir rejissor kimi yəni işlədiniz bu tamaşa üzərində, həm də baş rolu ifa etdiniz və deyilənə görə çox təəssüflər olsun ki, mən baxmamışam, amma çox yaxşı rəylər var. Deyilənə görə möhtəşəm keçib. Azərbaycan televiziyası, bəyənilib Azərbaycan televiziyası o tamaşanı, yubiley tamaşasını əgər belə demək mümkünsə çəkib və təbii ki, yaxın günlərdə İnşallah. Onu göstərəcəyik. Mən bizim hörmətli prezidentimizə təşəkkürümü bildirmək istəyirəm. Sənətə verdiyi dəyərinə görə. Niyə? Çünki Azərbaycan teatrının qurucularından biri olan Cahangir Zeynalovun yubileyinin sənəncamını özü imzalayıb. Mən bütün əməyi keçən teatr xadimlərinə, bu yubiley ərəfəsində, yubiley zamanında zəhməti keçən kiçikdən böyüyə qədər, böyüdən kiçiyə qədər hər kəsə minnətdarlığımı ailəmizin, anamın, rəhmətli babamın ruhu adına təşəkkürümü bildirirəm. Biz təşəkkür eləyirik. Siz Cahangir, baba Cahangirin yolunu davam etdirdiniz. Amma qızınız Nəsibə, nənə Nəsibənin yolu ilə getmədi. Yəni, bu sənət bəndi burada qırıldı, belə çıxır Cahangir müəllim. Niyə qırıldı? Yəni, sizin ailənizdən Cahangir müəllimin, Nəsibə xanımın, siz Cahangirin yolunu davam elətdirən olsa sevinərsiniz, yəni istəyərsiniz. Təbii ki, sevinərəm. Bu nə deməkdir? Bu, bir şəcərənin davamı deməkdir, bu sənətin davamı deməkdir. Təbii sevindim. İnşallah altın əvəm. Rüşeyim var, yəni görürsünüz nəsə? Altın əvəm var. Ay, maşallah. İnşallah. Aktorluq qabiliyyəti hiss eləyirsiniz, siz hiss eləyərsiniz, yəni olsa ya. Cavandılar, uşaqdılar hələ. İnşallah görəcəyik. Zaman göstərək. Bağməzəlikləri var. Hamısı elədi. Hamısı elədi. Deməli, kimsə çıxacaq oradan. İnşallah. Aktor olacaq kimsə oradan. İnşallah. İnşallah deyə alqışlarımızla dəstəkləyək. Və sonunda bilirsiniz nə soruşmaq istəyirəm, Cahangir mən. Ac hərflər televiziya tamaşasında, yenə o tamaşaya istinadən söyləmək istəyirəm. Orada çox məşhur bir monologunuz var. Sonunda. Sonunda. Baxaq. Baxaq. Hay, hay, hay. Dünyada hər nəkil olur, olacaq. Və hər şey ki gərək olsun, elə heylə də olasıdır. Və o şey ki gərək olaydı, gərək elə də olsun və olan şey olasıdır. Olmayan şey də olmayacaq və ola da bilməz. Və bir şey ki ola bilməz, o heç vaxt olmayacaq. Siz orada söylənilənlərlə razısınız? Təbii. O bir kehanətdir. O həyatın hərəkətini və olub-olacağının tanrısal bir tərəfdən bir betimlənməsidir. O haqq verdiyimin sözləridir. Boş sözlər deyil. Bəli. Nə olubsa o olmalıydı deyir. Olacağa çarə yoxdur. Olacağa çarə yoxdur. Bəli. Əslində, istedad Allahın lütfüdür. Üstə gəl, Nəsibə xanım kimi böyük sənətkarın oğlu olmaq. Yəni, bəxtəvərlik artıq sizin alnınıza yazılmışdı. O, yox? Bilirsiniz, böyük insanların, istedadlı insanların nəvəsi və evladı olmaq böyük sorumluluq hissidir. Siz elə bilirsiniz, mən boşuna kilolu adamam. O yükü daşımaq üçün mənə Allah qalı imkan verib.
Açığını söyleyeyim. Bəhane axtarmayınca. Yox, bəhane axtarmıram. Bilirsiniz, mən bunu tez-tez deyərəm. Çünki oxuduğum zaman şeyə gəlib çıxdım. Yəni, bu şeiri oxuyurkən, elə bildim mənim həyatımı anladır. Tarkovskinin bir şeiri var, amma üzr istəyirəm, tərcümə eləməmişəm rus dilində. Evet, olsun. Çox gözəl bir şeirdir, məni anladan bir şeirdir. Bir zapalanil pol neba geni, ni po tebe evo stupeni, no daje pod evo stopoy ty dolzhen stat samim soboy. Tanınmış bir ailənin evladı olmaq, yiyib içib gözəl maşınlarda gezmək anlamına gəlməz. Gerçək sənətkarlıq zəhmətdən, yuxusuz gecələrdən, öz üzərində çalışmaqdan gedir. Çünki aktyor sənəti canlı bir sənətdir. Ayaqda qaldıqca səhnədə boy göstərə bilərsən. Yıxıldığın zaman bəlkə də sənə gülərlər. Həm bərəkətli, həm minnətdar bir sənətdir, həm də səni yerə yıxa bilən sənətdir. Ona görə bir idmançı kimi, bir döyüşçü kimi hər zaman ayaqda qalmalısan. Ömrünün başından sonuna qədər gözəl rollər oynaya bilərsən, amma bir gün bir şeyi yanlış eləyərsən, sadəcə bir şeydir. Bununki də buraya gəlmiş. Bəli. Amma mən yenə də o alın yazısına, müəyyən mənada o alın yazısına da inanaraq, təbii, sizin qəhrəmanınızın o aç hərflər tamaşasında oynadığınız o obrazın təbiri ilə sonlandırmaq istəyirəm proqramımızı və demək istəyirəm ki, o siz bəxtinizə olacağa çarə yoxdur. Olacaqdırsa, təbii, olacaq. Və belə də oldu Cahangir müəllim. Təşəkkürlər. Sağ ol. Thank you.